Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Deməli, Ford Explorerimiz Sərxan yoxdur deyə çıxdı satışa. Qardaşlar, maşın həqiqətən polabarotdur, 97-ci il 4 motor mexanika, benzindir. Baxın, ətraflı o verdiyi sualı var, hamısının cavabını verirəm. Polabarotdur, motor korobka əla vəziyyətdədir. Ətraflı avtomobili sizə göstərəcəm. Baxın, görürsünüz, xodlandı. Motor korobka əla vəziyyətdədir. Kim ki yazdığı motordan artıq səs gəlir, heç nəyi yoxdur. Motorun korobkası əla vəziyyətdədir. Tək bax bu kraskasına, tartofkasına 1500 manat pul verilib. Təkərləri də indi qiymətini bilənlər bilir də. Gedirik təkər almağa. Adi 195 təkəri 100 manata alırıq. İndi bu təkərin qiymətini bir dənə fikirləşin. 4 dənəsi 1000-1500 manat qiyməti var. Avtomobilimizin bir dənə problemi salonu sökülüb. Salonu sökülüb. Salon hazır var, prosto yığılmalıdır. Haradasa bir 100 manat, 150 manat salon yığılma xərci var. 4 motor mexanika polabarot. Avtomobilimizin son qiyməti, baxın bugün üçün olan qiyməti, Sərxan bəy yoxdur deyə, bugün üçün olan qiyməti 2900 manat, bir də ox haqqı. Heç arada görülməyən qiymət, 11 nəfərli idi, ov üçün yararlıdır, nə bilim, dağ yeri üçün, meşə üçün, həqiqətən çox gözəl avtomobildir. 2900 manat son qiymət, bir də ox haqqı. Bu qiymət heç 011 verilmirlər. Səhifəmizdə nömrələrimiz qeyd olunub, xahiş edirəm 0808-dən başqa bütün nömrələrə yığa bilərsiniz. Səhifədə nömrəmiz qeyd olunub. Ünvan Əcəmi 14-19 sayılı məktəbin yaxınlığı.